Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. İşğaldan azad edilmiş ərazilərdə silah-sursatların, mina və digər partlayıcı vasitələrin aşkar edilməsi məqsədilə profilaktiki tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Şuşa rayon polis şöbəsinin və Dövlət Təhlükəsizliyi Xidmətinin müvafiq qurumlarının əməkdaşlarının birgə keçirdikləri növbəti tədbirlər zamanı şəhər ərazisində 1 pulemyot, 1 avtomat, 3 əl qumbarası, 3 qumbara atan mərmisi, 691 ədəd 7.2 kalibri patron və digər döyüş sursatları aşkar edilərək aidiyyatı üzrə təhvil verilib. Avqustun 11-də Qəbələ rayonu Tikanlı kəndi yaxınlığındakı mürəkkəb reliefli dağlıq ərazidə yanğın qeydə alınıb və dərhal yanğının söndürülməsi istiqamətində zəruri və təxirəsalınmaz tədbirlərin görülməsinə başlanılıb. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə yanğının geniş əraziyə yayılmasının qarşısının alınması və qısa müddətdə söndürülməsi məqsədilə Nazirliyin aviasiya dəstəsinin 2-ci helikopteri də yanğınla mübarizə tədbirlərinə cəlb olunub. Hazırda yanğının söndürülməsi əməliyyatları Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti, Mülki Müdafiə Qoşunları və Şimal Qərb Regional Mərkəzinin müvafiq bölmələri və aviasiya dəstəsinin 2 ədəd helikopteri tərəfindən davam etdirilir. Yanğın söndürmə işlərində Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları və bir qrup kənd sakini də iştirak edir. Reliefin mürəkkəbliyi və mütəmadi olaraq güclənən külək yanğın söndürmə işlərini çətinləşdirsə də, yanğınla mübarizə tədbirləri fasiləsiz olaraq davam etdirilir. Fövqəladə Hallar Nazirliyi bir daha əhaliyə müraciət edərək, xüsusilə havaların isti keçməsi ilə əlaqədar yanğının təhlükəsizliyi qaydalarına ciddi riayət etməyə çağırır. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan selin ziyan vurduğu bölgələrə səfəri çərçivəsində təbii fəlakət nəticəsində həyatını itirənlərin dəfn mərasimində iştirak edib. Mərasimə qatılan Ərdoğan həyatını itirən vətəndaşların yaxınları ilə görüşüb. Türkiyə Prezidenti onlara başsağlığı verib və həyatını itirənlərə Allahdan rəhmət diləyib. Qeyd edək ki, Türkiyədə sel fəlakəti nəticəsində ölənlərin sayı 31-ə çatıb. Belə ki, Kastamonuda 29, Sinopda isə 2 nəfər həlak olub. Bartında isə bir nəfərin itkin düşdüyü deyilir. Bakıda sərnişin avtobusunda yanğın baş verib. Hadisə metronun Xətai stansiyasının yaxınlığında qeydə alınıb. Belə ki, Bakubas MMC-yə məxsus 21 nömrəli marşrut xətti ilə hərəkətdə olan 90JX216 dövlət qeydiyyat nişanlı avtobusun mühərrik hissəsi qəfildən yanmağa başlayıb. Sürücü dərhal avtobusu saxlayıb və sərnişinlər təxliyə edilib. Alovun qarşısı yanğın söndürən balonlar vasitəsilə alınıb. Şirvan şəhər polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən uğurlu əməliyyat tədbirləri nəticəsində şəhər ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsində və satışında şübhəli bilinən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, şöbə əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri ilə Masallı rayon sakini Gülnarə Ağayeva saxlanılıb. Onun şəhər ərazisində kirayə yaşadığı evə keçirilən baxış zamanı salafan bükümlərdə təmiz çəkisi 742 qram olan patı və şüşə adlanan psixotrop maddə, metamfetamin və bir ədəd elektron tərəzi aşkar edilərək götürülüb. Faktla bağlı cinayət işi açılıb və araşdırmalar davam etdirilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 14-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Şimal-şərq küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 25-28, gündüz 34-38 dərəcə isti, Bakıda gecə 26-28, gündüz 36-38 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunu, nisbi rütubət 60-70, gündüz isə 35-40 olacaq. Abşeron çimərliklərində şimal-şərq küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu şimal çimərliklərində 27-28, cənub çimərliklərində isə 28-29 dərəcə olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı və dolu düşəcəyi ehtimalı var. Şərq küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 22-27, gündüz 35-40 dərəcə isti. Bəzi
yerlərdə 42 dərəcəyə dək isti təşkil edəcək. Dağlarda gecə 16-21, gündüz 23-28 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, Abşeron yarımadasında davam edən isti hava şəraiti fonunda zəif küləklərin üstünlüyü və günün bəzi saatlarında havada yaranan durğunluq metro həssas insanlar üçün əsasən əlverişsizdir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.